Salam, hər vaxtın xeyir olsun. Binəqədi qəsəbəsində yeni bir həyəti ev satışa çıxıb. Buyurun, baxın. Bura həyətidir. Ev yerləşir Binəqədidə, magistral yolun kənarında 108 nömrəli marşrut avtobusunun dayanacağına çox yaxın məsafədə yerləşir. Köstülü evdir, qoşadaşdan tikilib, kombi sistemidir, bura dəhlizidir. Solda bu hissədə geniş, böyük bir qonaq otağı var. Böyük bir qonaq otağı, üzr istəyirəm, yataq otağının biri bura yerləşir. Çox böyük bir yataq otağıdır, geniş. Bura sanitar qovşaqdır. Bütün aksesuarlar quraşdırılıb, tam təhvil veriləcək. Evin ilkin qiyməti təyin olunub 48 min manat. Real alıcı üçün indirim olunacaq. Bura isə uşaq üçün nəzərə tutulmuş bir otaqdır. Mətbəx isə burada yerləşir. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın, bizə tərəflə məlumat verərik. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bugünə bu qədər, təşəkkür edirik.